Neyromarketing beyin reaksiyalarına əsaslanmaqla marketing strategiyası qurmaq müştəriləri əldə etməkdir. Müştəri qərarlarının beyindəki mexanizmi neyromarketingdə araşdırılır. Tip və marketingin birgə məhsulu olan neyromarketing müştərilər haqqında çox şeyi ortaya çıxarır və marketing menecerlərə hansı məhsulu, harda, hansı qiymətə və hansı üsulla satmalı olduqlarını öyrədir. İlk dəfə neyromarketing terminini rəsmi olaraq 2002-ci ildə Rotterdam Universitetinin professoru Elon Smith tərəfindən qəbul olunub. O, bu terminin neyrobiologiyanın kommersiya məqsədi ilə tətbiq olunması zamanı işlədilməsi qərarına gəlir. Amma neyromarketing sahəsində ilk təcrübələr aparan Amerikalı psixoloq Krugman olub. O, 1971-ci ildə televizor izləyən insan üzərində təcrübələr aparıb. Daha sonra 90-cı illərdə Harvard Universitetinin psixoloqları tərəfindən neyromarketing konsepsiyası işlənilib. Neyromarketing marketingin ən yeni nəslidir. Neyromarketingdə müştərilərin beyindəki reaksiyasına görə yeni qərarlar qəbul edilir. Bəs bu necə həyata keçirilir? Neyromarketing birbaşa insanların emosiyalarına köklənib və insanlarda onlara məlum müxtəlif hissləri oyatmaqla onlardan istifadə olunur. Bu zaman insan emosiyalarına musiqilər, rənglər, bədən dili və ən əsası da uyğun seçilən sözlər vasitəsilə təsir olunur. Məsələn, siz efirdə gəzişən insanın addım görüntülərinin üstündə eşitdiyiniz musiqidən artıq şüuraltı təyin edə bilərsiniz ki, növbəti kadrda bu addım sahibini nə gözləyə bilər? Bu musiqi özünüzdən asılı olmadan sizi həm həyəcanlandıra, romantik duyğular yaşada və ya tələsdirə bilər. Eləcə də əczacı bir şirkət belə bir reklam üsulundan istifadə edir. Reklama diqqət çəkmək üçün əvvəlcə bir qızın yolda gedən zaman qəfil dözülməz diş ağrısının başladığını göstərir və daha sonra bir dərmanın reklam görüntüsünü göstərməklə bu dərmanın adı artıq diş ağrısından əziyyət çəkən insanların yaddaşına köçür. İnsanların emosiyalarına, duyğularına toxunan və neyromarketing sahəsində çox istifadə olunan üsullardan biri də rənglərdir. Rənglər inam yarada, daha fəal edə, kədərləndirə və sevindirə bilir. Neyromarketingi dəqiq öyrənən marketing ekspertləri insanların duyğularına təsir gücünə malik olmağı öyrənərək görmək istədikləri bütün işlərdə, xüsusən biznes sahəsində uğurlar qazana bilirlər.